Salam, məndən yeni çıxan sınaq toplumumuzda sınaq 5, birinci və ikinci sualların izahını istəmişdiniz. İzaha başlamamışdan öncə sizə bir daha öz təşəkkürümü bildirmək istəyirəm. Hər gün göndərdiyiniz onlarca təşəkkürlərə görə, bəyənilərinizə görə bu bizim üçün böyük qürurdur, motivasiyadır və sizlər üçün yeni işlər görməyə bizi daha da ruhlandırır. Həm Cəmal Kərimovun adından, həm də öz adımdan sizə dərin minnətdarlığımı bildirirəm. İndi isə sualların izahını vermək istəyirəm. Xemdə bir kişidə X və Y xromosomları üzərində yerləşən bəzi genlər verilmişdir. X və Y xromosomlarının bilirik ki, homoloji olan və homoloji olmayan sahələri vardır və homoloji sahələr arasında gen mübadiləsi, yəni crossover gedə bildiyi halda homoloji olmayan sahələr arasında bu mümkün deyil və ata öz qız övladına mütləq şəkildə bir X xromosomunu ötürəcəkdir və X xromosomunun homoloji olan və olmayan sahələrindəki bütün genləri qızlarına ötürə bilər. Lakin Y xromosomunun isə homoloji olmayan sahəsində yerləşən heç bir geni öz qız övladına ötürə bilməz. Lakin homoloji sahəsində yerləşən genləri crossover nəticəsində qızına ötürə bilər. İndi baxaq, burada müxtəlif fenotiplər verilmişdir və bu fenotipi verilən qız övladlarından deyir hansı bu kişinin övladı ola bilməz, mutasiya baş verməmişdir. A variantında böyük T görürük. Böyük T X xromosomunun homoloji olmayan sahəsində yerləşir və qızına X xromosomunu ötürürsə, böyük T-ni də ötürə bilər. Həmçinin burada kiçik K görürük, lakin ola bilər ki, o anasından aldığı, axı qız X xromosom dəstinə malikdir. O X-in birini atasından aldığı halda digər X-i anasından almış olur və ola bilər ki, ananın X xromosomunun üzərində böyük K geni vardır və bu böyük K geni kiçik K-nın üzərində dominantlıq edə bilər və bu zaman fenotipdə böyük K əlaməti üzə çıxa bilər. O halda bu da mümkündür. Kiçik M zaten görürük, böyük F-i də görürük. D variantında da həmçinin eyni qayda ilə T-ni görürük, kiçik K-nı görürük, kiçik M-i və böyük F-i görürük. B variantında isə görürük ki, burada kiçik T geni göstərilib. Ola bilər ki, anadan aldığı X xromosomunun üzərində kiçik T geni olsun. Lakin atadan aldığı X xromosomunda da böyük T geni olduğuna görə bu böyük T kiçik T-nin üzərində dominantlıq edəcək və bu zaman qızın fenotipində böyük T üzə çıxa bilməyəcək. Daha doğrusu kiçik T üzə çıxa bilməyəcək. Ona görə də biz burada müəyyən eləyirik ki, B variantında verilən fenotip bu qız övladı, bu kişinin övladı ola bilməz. Digər variantlara da yenə də baxaq. Böyük T görürük, kiçik K-nı görürük, böyük M mümkündür. Çünki dediyim kimi anasından böyük M genini almış ola bilər. Ondan aldığı X xromosomunun üzərində və böyük F-i də görürük. Həmçinin də böyük T, böyük K, böyük M və böyük F yenə də dediyim kimi bunlar dominant əlamətlər olduğuna görə anasından aldığı X xromosomundan ötürülərsə, bu zaman bu cür fenotiplərin alınması mümkündür. Lakin B variantında burada kiçik T-nin olması, atada böyük T-nin gördüyümüz üçün bunun mümkün olmadığını deyəcəyik və beləliklə də doğru cavab burada olacaq B variantı. İkinci sualda maraqlı sualdır. Deyir ki, diploid xromosom sayına malik olan fərqli hüceyrələrə aid mərhələlərin hansının meyoz bölünməyə aid olduğunu mütləq şəkildə söyləmək olar. Burada biz görürük birinci, bu bir cərgədə xromosomlar 2-ni 4 olan xromosomlar ola bilər, hansı ki mitoz bölünmənin anafazasında metafaza lövhəsi əmələ gətirirlər və hər qütbdən bir vətər teli birləşir onlara və bu şəkildə, yəni biz bunu mitozda da müşahidə eləyə bilərik. Lakin eyni zamanda biz bunu meyoz 2-nin
anafazasında da müşahidə eləyə bilərik. Bizə isə lazımdır ki, mütləq şəkildə meyoza aid olduğunu deyək. Amma burada mütləq şəkildə deyə bilmədik. Bəlkə elə bu mitozdur. 2n4 olan bir hüceyrənin mitozudur. Ona görə bunu deyə bilmirəm. Həmçinin 4 də eyni qayda ilə ola bilər ki, bu mitoz bölünmənin anafazası olsun. 2n-i 2 olan bir hüceyrənin anafazası ola bilər. Həmçinin də biz meyoz 2-nin anafazasında da bir xromatidli xromosomların qütblərə çəkildiyini müşahidə edə bilərik. Deməli, 1 və 4 versiyaları olan variantları çıxırıq. 3 aydın məsələdir. Burada 2 xromatidli xromosomların qütblərə çəkildiyini görürük və 2 xromatidli xromosomların qütblərə çəkilməsi yalnız meyoz 1-in anafazasında müşahidə olunan bir prosesdir. Ona görə 3 olan variantı götürəcəyik. Lakin indi bir də 2 versiyasına baxaq. 2 versiyasında biz görürük ki, burada bir xromatidli xromosomlar qütblərə çəkilmişdir. Lakin bir xromatidli xromosomların qütblərə çəkilməsinə baxmayaraq, yəni biz deyə bilmərik ki, bu mitozun anafazasıdır. Nəyə görə deyə bilmərik? Ona görə ki, burada diploid, baxın yazıbdır ki, diploid xromosom sayına malik. Əgər bu diploid xromosom sayına malikdirsə, biz burada 3 xromosomun xromatidlərinin qütblərə çəkildiyini görə bilmərik. Çünki diploid olması üçün onun xromosom sayı tək sayda ola bilməz. Burada isə 3 ədəd xromosomun xromatidləri qütblərə çəkilir. Onda buradan belə bir nəticə çıxır ki, bu 2n-i 6 olan bir hüceyrənin deməli meyoz 2-nin anafazasıdır. Deməli, bu 2n-i 6 olan bir hüceyrə olub ki, meyoz 1-də bölünüb və hər hüceyrəyə, əmələ gələn hüceyrəyə 3 ədəd xromosom düşüb, n-ə haploidə düşüb bu say və meyoz 2-nin anafazasında artıq bu 3 ədəd xromosomların xromatidləri bir-birindən ayrılaraq qütblərə çəkilir. Yəni, burada diploid xromosom sayı dediyinə görə mən burada 3 ədəd xromosom gördüyümə görə, yəni 3 ədəd xromosomun xromatidlərinin ayrıldığını gördüyümə görə mən bunu yalnız meyoza aid edə bilərəm. Mitoz bölünməyə aid edə bilmərəm. Ona görə də burada doğru cavab 2 və 3 versiyası olacaq. Doğru cavab B variantı. Diqqətiniz üçün təşəkkür edirəm.